Salyanda Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi qeyd olunub. Rayon üzrə hakimiyyətinin başçısı, Milli Məclisin deputatları, hüquq mühafizə orqanlarının rəsmiləri, şəhid valideynləri, qazilər, idarə, müəssisə təşkilatları və rayon üzrə hakimiyyətinin nümayəndələri Heydər Əliyev parkında Ulu Öndərin abidəsini ziyaret edib, önünə gül çiçək dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Tədbirdə Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs olunub. Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, Səmid Şahlaroğlu, Dünya TV.